Bismillahirrahmanirrahim və bihi nəstəğin inna xayr nasir və mühin. Bugün İslam tarixində 13-cü dərsdə Həzrəti Peyğəmbərin Taif səfərindən danışacaq. Beysətin 10-cu ilində, yəni Həzrəti Peyğəmbərin Peyğəmbərliyə yetişdikdən 10 il sonra Peyğəmbər ailəsində böyük itki baş verir. Əmsi Əbu Talibin vəfatından sonra onun vəfalı həyat yoldaşı xanım Xədicə dünyadan köçür. Əbu Talibin həyatdan köçməyi Peyğəmbər üçün çox çətin və azlanacaqlı idi. Çünki hər bir çətinlikdə Əbu Talib həmişə onu müdafiə eləmişdi. İbn-i Hişam tarixdə qeyd edilir ki, Əbu Talibin vəfatından bir neçə gün sonra Qureyş müşrikləri Həzrəti Peyğəmbərin başına torpaq atırlar. Həzrəti Peyğəmbər qızı Fatiməyə deyir ki, əgər Əbu Talib əmim yaşasaydı, müşriklər bunu mənim üçün edə bilməzdilər. Həzrət Peyğəmbər üçün həqiqətən çox çətin idi və Peyğəmbər də Taifə səfər etməyi planlaşdırır. Təbii ki, Taif səfəri heç də ürək açan olmur. Taifə gedərkən Səqif qəbiləsindən Həzrət Peyğəmbər danışır və bu danışıqların heç bir faydası olmur. Düşmən hər tərəfdən Həzrət Peyğəmbər əhatə etdiyi təqdirdə Həzrət Peyğəmbər Ütbə və Şeybə qardaşlarının üzüm bağına tərəf gedir. Və bunlar Məkkənin imkanı şəxslərindən idilər ki, Taifdə də onlar özləri üçün bağ salmışdılar. Atası Rəbiyə İslamın qatı düşmənlərindən olsalar da övladları Həzrəti Peyğəmbərə köməkli edirlər. Əddas adlı bir nökəri bir səbət verərək Peyğəmbərin yanına göndərdilər ki, o üzümdən yesin. Hətta deyir, mən bir səbət dolu üzümü götürüb Peyğəmbərin yanına gəldikdə ona təqdim elədim. Üzümdən götürərkən başladı Bismillahirrahmanirrahim deməyə. Mən çox təəccübləndim ki, Ərəbistan yarımadasında hamı Lat və Üzzaya tapındığı halda bu şəxs kim idi ki, Allahın adını dilə gətirir. Bunun səbəbini soruşduqda Peyğəmbər mənə sual elədi. Sən özün hardansan? Mən onun cavabında verir ki, mən neyinə vadanım? Mən xristiyanım. Həzrət Peyğəmbər onun cavabında buyurur ki, Yunus İbni Musa Peyğəmbərin diyarındansan. Mən yenə təəccüb elədim, sən onu hardan tanıyırsan? Peyğəmbər cavab verdi ki, qardaşım Yunus da mənim kimi Peyğəmbərdir. Biz biraz söhbət elədikdən sonra mən Həzrəti Peyğəmbərə vuruldum və müsəlman dinini qəbul elədim. Həzrəti Peyğəmbər hər nə yoldan olursa olsun Məkkəyə qayıtmalı idi. Amma Məkkə onun üçün əmin-amanlıqda deyildi. Çünki Peyğəmbər Taifdən çıxmışdı. Əbu Talib də vəfat eləmişdi. Peyğəmbərin Məkkəyə daxil olmağı onun ölümü ilə nəticələnə bilərdi. Buna görə də Peyğəmbər çalışır ki, müxtəlif vasitələr axtararaq Məkkəyə daxil olsun. Peyğəmbər ilk növbədə Həra dağında bir müddət məskunlaşmağı düşünür. Orada bir cavanla tanış olduqda düşünür ki, Mütim İbni Ədiyə xəbər göndərsin. Çünki həm Şeybi Əbu Talib dərəsinə Peyğəmbər gedəndə orada möhürdə o imzalamamışdı və Peyğəmbərin o dərədən düşməyində də köməklik eləmişdi. Düşünür ki, Mütim yenə onlara kömək edər və həmin gəncin vasitəsi ilə Mütimə xəbər çatanda Mütim öz övladlarını Peyğəmbərin arxasınıza göndərərək gecə ikən Məkkəyə gəlməyinə təmin edirlər. Həmin axşamı Peyğəmbər onun evində qalır. Səhərsi günü Mütim Peyğəmbərdən Kəbə evinin kənarına gələrək Peyğəmbəri aman verməyini bildirir. Deyir, artıq o mənim qonağımdır, o artıq toxunulmazdır. Və bu hadisədən bir müddət sonra Həzrət Peyğəmbər Məkkədən Mədinəyə hicrət edir. Hicrətdən sonra Peyğəmbər eşidir ki, Mütim dünyasını dəyişib. Peyğəmbər Mütim haqqında xatirələri danışır və bildirir ki, onun mənə çox köməklikləri dəymişdir. Kaş müsəlman olaraq dünyadan gedərdi. O cümlədən Bədr döyüşündə ki,
müşriklər tərəfindən əsirlər kəsdikdə Peyğəmbər yenə mütimi xatırladır. Buyurur ki, əgər mütim sağ olsaydı, bu əsirlərin buraxılmağı üçün məndən xahiş eləsəydi, mən əsirlərin hamısını müşriklərə təhvil verərdim. Bundan sonra İslam tarixində Əqəbə peymanı baş verir. Allahın izniylə 14-cü dərsimizdə Əqəbə peymanı danışarıq. Əssalamu aleykum və rəhmətullah.